bütün kentler dağıdılır. Bu cinayetlere göre cevap verecek. Bütün kentlerimiz, tarihi abidelerimiz, dini abidelerimiz düşman tarafından dağıdılır. Bütün dünya bunu görmelidir. Sovyet vaktinden kalan abide. İkinci Dünya Muharibesine hasredilmiş abidedir. Onu da dağıdıblar. Növbəti dağıdılmış kənd. Göyərçin və Beysəlli kəndi. Faşistlər tərəfindən dağıdılıb. Heç ikinci dünya müharibəsi zamanı faşistlər belə vəhşilik törətməyib. Görün, hansı vəhşi düşmənlə biz üz-üzəydik. Hansı şər qüvvələri biz məğlub etdik. Bölgəmizi, Qafqazı faşistlərdən azad etdik. Bütün bu kəndləri bərpa edəcək. Ancaq ilk növbədə bütün kəndlərin o dağıntıları sənədləşdiriləcək, uçota alınacaq.